Məlum olduğu kimi, ölkədə bir sıra cərimələr artırılır, cəzalar sərtləşdirilir. Belə ki, məşhad tullantılarının tutumlardan kənara atılmasından bağlı cərimələr 50 manatdan 300 manata dək artırılır. Bunu vəzifəli şəxslər törətdikdə 1000 manat, hüquqi şəxslər törətdikdə isə 4000 manat cərimə ödəməli olacaq. Həmçinin tutum məmulatı tullantılarının da ətraf mühitə atılmasından bağlı cərimələr 50 manatdan 300 manata dək artırılır. Bu təkrar törədildikdə 700 manat və yaxud da 60 saatdan 100 saatə dək ictimai iş cəzası veriləcək. Həmçinin qanunsuz şəkildə ağaçları, kolları və digər yaşıllıqların kəsilməsi ilə bağlı da cərimələr dəfələrlə artırılır, cəzalar sərtləşdirilir. Bəs Bakı sakinləri bu cərimələr barəsində nə düşünür? Bu cərimələri iki qat da yenə artırmaq lazımdır. Siqareti yerə atma, nə bil zibillənmək, nə qarma, bu birbaşa insanların sağlamlığına, həmçinin millətin mədəniyyətinə çox böyük zərbədir. Mən arzulayardım ki, onu da acib iki qat da təzəldən qalxılsınlar. Ki, bəlkə o insanlar pulun qorxusundan siqareti yerə atma, siqaret qutusudur, başqa zibildir, nə nədir, bu bəlkə onda yola gələrlər. Nəticəsi yaxşı olacaqsa, yaxşı qarşılayıram. Əlbəttə, bundan çəkinib də zibili kənara atmayacaqlarsa, yaxşı haldır. Amma bir şey də var ki, insan birinci öz-özünü tərbiyə eləməlidir də. Nə üçün bu qaydalara riayət eləmək üçün bizi cərimə ilə qorxutmalıdırlar. Biz özümüz bunu eləməməliyik. Məncə yaxşıdır, çünki heyvanlara zərər gəlməsi, o da bir canlıdır da, yəni insana təsir edir. Həm də zibil də, yəni gözəlliklər var ki, niyə də pisləşdirək ətrafı. Məncə yaxşıdır. İnsanlar dəmirəsə daha yaxşı olur. Məncə başqa bir çarəsi yoxdur. Əslində Azərbaycanda cərimələr pensiyalara, maaşlara uyğun deyil. Son zamanlarda cərimələr artdı, 80 manat, 100 manat və ki, daha çox cərimələr var. Belə uyğunu təşkil etmiş, şəxsən mən özüm bir neçə dəfə düşmüşəm cərimiyə. Aldığımız maaşdan uyğun gəlmir cərimələr. Bəzi adamlar deyir ki, güya ki, cərimə artdıqca o insanlara daha çox nizam intizama aparır. Ancaq o belə deyil məncə. İnsanların çoxu bilərəkdən düşmürlər ki, kim istəyər cərimə az olsun və ya çox olsun, ona heç faydası yoxdur. Pisdir də, yəni cəmaat kasıblaşıb eləyib, yəni o cəmi ödəyəmirlər. Həm də müsbət mənfi cəhətlər var ki, kasıbdır, o pulu ödəyə bilmir, həm də ki, ekologiyanı çirkləndirir. Üzün qarşılayıram, çünki ətraf mühiti çirkləndirmək, əslində biz qurumalıyıq ətraf mühiti. Sadəcə, yəni, əli insanlar var, düşünmür. Həm elmi cəhətlər, həm də yəni, yaşadığım istəyirsiniz. Yəni, ətraf mühiti qorumalıyıq, ağacları, yaşıllıqları qorumalıyıq, çirkləndirilməliyik. Bizi bilinləmək, nə bilim valla. Yəni, cərimələrlə razılaşırsınız? Razılaşıram, əlbəttə. Bizi bilin yeri atmaqdır. Yox, o da düzgün deyil də, biraz səliqə sahman da lazımdır, yəni ki, onu da atmaq düzgün deyil. Nu, cərimə də eləmək, o artırmaq da düzgün deyil də, yəni da elə hər şeyə cərimə, hər şeydən pul çıxmaq, o da biraz düzgün deyil. Çünki cəmaatda da pul yoxdur.